Damla hanımın təzə mahnısı çıxıbdır. O mənim mahnımdır. Mənim mahnımı niyə oğurlayıbsınız sadəcə siz? Niyə götürürsünüz? Çalışdım sizdən sivəzə çıxam. Heç biriniz cavab vermirsiniz. Nə Damla hanım cavab vermir, nə Damla hanımın meneceri. Cazəsiz niyə mahnımı götürürsünüz ki? İnşallah. Mən Moskvada yaşayıram. İnşallah ucu biletlerimi almışam. Gəlirəm, aeroportdayam. Bu mahnıyı mən hər yerdən sildirəcəm de. Cazəsiz götürüb mənim mahnımı oğurlayıbsınız. Oğurlama, elə eləmək olmaz. Mahnı mənimdir. Niyə elə eləyirsiniz? İnşallah lazım olsa da məhkəməyə də verəcəyik. Нельзя так поступать. Вы хотя бы сказали мне, сообщили бы, что вы хотите это сделать. Так некрасиво поступать. Нельзя этого делать. Damla hanımın təzə mahnısı çıxıbdır. O mənim mahnımdır. Mənim mahnımı niyə oğurlayıbsınız sadəcə siz? Niyə götürürsünüz? Çalışdım sizdən sivəzə çıxam. Heç biriniz cavab vermirsiniz. Nə Damla hanım cavab vermir, nə Damla hanımın meneceri. Cazəsiz niyə mahnımı götürürsünüz ki? İnşallah. Mən Moskvada yaşayıram. İnşallah ucu biletlerimi almışam. Gəlirəm, aeroportdayam. Bu mahnıyı mən hər yerdən sildirəcəm de. Cazəsiz götürüb mənim mahnımı oğurlayıbsınız. Oğurlama, elə eləmək olmaz. Mahnı mənimdir. Niyə elə eləyirsiniz? İnşallah lazım olsa da məhkəməyə də verəcəyik. Нельзя так поступать. Вы хотя бы сказали мне, сообщили бы, что вы хотите это сделать. Так некрасиво поступать. Нельзя этого делать.